Burada sarı rəngli xətt çəkmişik. Bu xətt haqqında iki məlumat verilmişdir. Onun bucaq əmsalı M-dir. AB nöqtəsi bu düz xətt üzərindədir. Cavablamalı olduğumuz suala nəzər salaq. Verilən məlumatlardan istifadə edərək bu düz xəttin tənliyini yaza bilərik, yoxlayaq. Xətt üzərində yerləşən istənilən X, Y nöqtəsi tənliyin şərtini ödəməlidir. Bu nöqtə ilə bunun X, Y nöqtəsi olduğunu fərz edin. Burada istənilən nöqtəni seçə bilərik. Bu düz xəttin bucaq əmsalı, yəni AB və XY arasındakı bucaq əmsalı M-ə bərabər olmalıdır. Bu məlumatlardan istifadə edərək tənliyi tərtib edək. AB və XY arasındakı bucaq əmsalı nəyə bərabərdir? Bucaq əmsalı Y-dəki dəyişmənin X-dəki dəyişməyə nisbətinə bərabərdir. Bunu yazaq. Bucaq əmsalı bərabərdir Y-dəki dəyişmə böl X-dəki dəyişmə. Burada yazılan Yunan hərfi delta dəyişməni bildirir. Y-dəki dəyişməni yazaq. Y-in başlanğıc nöqtəsi B-dir. Y-in son nöqtəsinin bu olduğunu fərz edin. Y-dəki dəyişmə Y çıx B-yə bərabərdir. Eyni rəngdən istifadə edək. Bu Y çıx narıncı B-yə bərabərdir. Bu isə X-dəki dəyişmədir. Eyni üsuldan istifadə edək. Başlanğıc nöqtəmiz A-dır. Bu nöqtə isə son nöqtədir. X-dəki dəyişmə son nöqtə çıx başlanğıc nöqtəyə, yəni çıx A-ya bərabərdir. Bu, iki nöqtə arasındakı bucaq əmsalıdır. Düz xətt üzərində yerləşən istənilən iki nöqtə arasındakı bucaq əmsalı. Bu, M-ə bərabərdir. Beləliklə, bu düz xəttin tənliyini asanlıqla tərtib edə bilərik. Bu, hər zaman gördüyünüz formada yazılmaya bilər. Bu tənliyin şərtini ödəyən istənilən X, Y qiyməti bu düz xətt üzərindədir. Tənliyin şərtini ödəyən X, Y nöqtəsi və A, B nöqtəsi arasındakı bucaq əmsalı M-ə bərabərdir. Bunu tez-tez qarşılaşdığımız formada yazmağa çalışaq. Bunu buraya köçürürük. Bu ifadəni bir qədər sadələşdirək. Məxrəcdəki X çıx A-dan azad olmaq üçün hər iki tərəfi X çıx A-ya vuraq. Hər iki tərəfi X çıx A-ya vururuq. Həm sol tərəfi, həm də sağ tərəfi X çıx A-ya vururuq. Bunları mötərizə daxilində yazaq. Hər iki tərəfi X çıx A-ya vururuq. Burada X çıx A böl X çıx A 1-ə bərabərdir. Sağ tərəfdə isə M vur mötərizədə X çıx A alınır. İfadəni sadələşdirdikdə Y çıx B bərabərdir M vur mötərizədə X çıx A alınır. Riyaziyyatçılar bunu düz xəttin tənliyi forması adlandırırlar. Bu düz xətti təsvir edən tənlik düz xəttin tənliyi formasında yazılmışdır. Bu, niyə düz xəttin tənliyi forması adlanır? Bunu müəyyənləşdirmək çox asandır. Bu, buradakı yaşıl xəttin bucaq əmsalıdır. Bu xəttin bucaq əmsalı. Buraya iki nöqtə əlavə edək. A, B nöqtələri bu düz xətt üzərində olarsa, bucaq əmsalı vur mötərizədə X çıx A bərabərdir Y çıx B alınır. Bu, niyə əlverişli hesab edilir? Yaxud niyə ən çox bu istifadə edilir? A, B və M-dən istifadə etməyək. Bir qədər daha dəqiq qiymətlər yazaq. Buraya istənilən qiymətləri yaza bilərik. Bucaq əmsalının 2-yə bərabər olduğunu fərz edin. Bu xətt mənfi 7-5 nöqtələrindən keçir. Bu məlumatlardan istifadə edərək düz xəttin tənliyi formasında tənlik tərtib edək. Bu nöqtələrdən keçən düz xəttin bucaq əmsalı budur. Burada Y çıx 5 yazırıq. Bu xəttin Y koordinatıdır. Bu, bucaq əmsalı vur x çıx x koordinatına bərabərdir. Yəni, x çıx mənfi 7. Tənliyi yazaq. Tənliyin bucaq əmsalı 2-yə bərabərdir. Həmin düz xətt bu nöqtələrdən keçir. Burada x çıx mənfi 7-ni x üstə gəl 7 kimi yaza bilərik. Bu, düz xəttin tənliyi formasıdır. Bunu bir qədər sadələşdirə bilərik. Y çıx 5 bərabərdir 2 vur mötərizədə x üstə gəl 7. Bu düz xəttin tənliyini ifadə etmək üsullarından sadəcə biridir. Digər bir üsula nəzər salaq. Bu üsul da çox tez-tez istifadə edilən üsullardan biridir. Burada 2-ni paylayaq. Y çıx 5 bərabərdir 2 vur x üstə gəl 2 vur 7. Yəni 14 alınır. Tənliyin hər iki tərəfinə 5 əlavə etməklə sol tərəfdəki mənfi 5-dən azad ola bilərik. Bu zaman sol tərəfdə sadəcə Y qalır. Sağda isə 2x üstə gəl 19 alınır.
Gördüyünüz kimi verilən nöqtələrdən keçən və bucaq əmsalı məlum olan düz xəttin tənliyini iki müxtəlif üsulla ifadə etdik.